Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Müsavat partiyasının üzvləri polis idarələrinə çağırılaraq təzyiqlərə məruz qalırlar. Dövlət başçısı Nazirlər Kabinetinə tapşırıq verib. İki dövlət başçısı gələn ay sonunda bir araya gələcək. İndi isə daha ətraflı. Yanvarın 18-də Prezident İlham Əliyev Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə bağlı fərman imzalayıb. Fərmanın Nazirliyinin strukturunun və idarə edilməsinin təkmilləşdirilməsi məqsədi daşıdığı qeyd edilir. Bununla Nazirliyin tabiliyindəki qurumlardan biri ləğv edilməli, üçü isə birləşdirilməlidir. Dövlət Sosial Müdafiə Fondunun nəzdində yetkinlik yaşına çatmamış görmə imkanı məhdud şəxslər üçün bərpa mərkəzi, baxımsız, kimsəsiz və sosial təhlükəli vəziyyətdə olan yetkinlik yaşına çatmayanlar üçün sosial sığınacaq və reabilitasiya müəssisəsi və yaşayış yeri olmayan 18 yaşından yuxarı şəxslər üçün sosial sığınacaq müəssisəsi əsasında vahid qurum yaradılmalıdır. Bundan başqa sənədə əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Əmək və Sosial Problemlər üzrə Elmi Tədqiqat və Tədris Mərkəzinin ləğv edilməsi ilə bağlı bir ay müddətində tədbirlər görülməlidir. Xatırladaq ki, son günlər dövlət başçısı bir sıra dövlət qurumları əsasında vahid bir qurumun yaradılması, bəzi qurumların isə ləğv edilməsi ilə bağlı bir çox fərmanlar verib. Hökumət bu fərmanları struktur islahatı kimi təqdim edir. Müxalifətin fikrincə isə indi idarəetmə sistemində islahat yox, ixtisar aparılır. Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva Azərbaycan Bəstəkarlar İttifaqının təsis etdiyi Üzeyir Hacıbəyli fəxri medalı ilə təltif edilib. Azərbaycan Bəstəkarlar İttifaqı Mehriban Əliyevaya Azərbaycan mədəniyyətinin inkişafında müstəsna xidmətlər göstərmiş dahi bəstəkar, müasir Azərbaycan musiqi sənətinin banisi və ictimai xadim Üzeyir Hacıbəylinin zəngin irsinin qorunub saxlanması və gələcək nəsillərə çatdırılmasına verdiyi əvəzsiz töhfələrə görə fəxri medalın ilk nüsxəsini təqdim etməyə qərarı alıb. Qeyd edək ki, Azərbaycan Respublikasının birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü və rəhbərliyi ilə 2005-ci ildə Üzeyir Hacıbəylinin anadan olmasının 120 illik yubileyi münasibətilə birinci muğam müsabiqəsi keçirilib. 2008-ci ildə dahi bəstəkarın həyat və yaradıcılığına həsr olunmuş Üzeyir Dünyası layihəsi işıq üzü görüb. Həmin nəşrə ömür sənnaməsi, Üzeyir Hacıbəyli ensiklopediyası, bədii və publisistik əsərlər kitabları, Leyli və Məcnun Koroğlu operaları və O Olmasın Bu Olsun Arşın Malala musiqili komediyalarının klavir, libretto və sidiləri daxildir. Bunlardan əlavə 2009-cu ildən etibarən ənənəvi olaraq bir çox ölkələrdən dünya şöhrətli musiqiçiləri bir araya toplayan Üzeyir Hacıbəyli Beynəlxalq Musiqi Festivalı təşkil edilir. Zimbabwe prezidenti Emmerson Mnangagwa yanvarın 18-də Azərbaycana gəlib. Onu hava limanında Azərbaycan baş nazirinin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər nazirinin müavini Ramiz Həsənov və digər rəsmi şəxslər qarşılayıb. Zimbabwe prezidenti Emmerson Mnangagwa yanvarın 18-də Azərbaycana gəlib. Prezidentin Azərbaycana bir sıra rəsmi görüşlər keçirəcəyi və iki ölkə arasında əməkdaşlıq məsələlərini müzakirə edəcəyi gözlənilir. Emmerson Mnangagwa bundan əvvəl Moskvada Rusiya prezidenti Vladimir Putinlə görüşüb. O ölkəsində iqtisadi problemlər və yanacağın qiymətinin artırılmasına etirazlar dövründə Rusiyadan uzun müddətli kreditlər alacağını ümidli olduğunu bildirib. Hər iki hökumətin rəsmiləri bir sıra sənədlər imzalayıb. Daha sonra onun yanvarın 22-sində Davosda keçiriləcək Dünya İqtisadiyyat Forumuna qatılacağı gözlənilir. Yanvarın 18-də axşam saatlarında Müsavat Partiyası Gənclər Komitəsinin üzvü Elman Quliyevin saxlandığı deyilir. Bundan əlavə Müsavat Partiyasından verilən məlumata görə partiyanın digər üzvləri də polis idarələrinə çağırılaraq təzyiqlərə məruz qalıb. Partiyadan verilən məlumata görə Bakının Nərmanov rayon təşkilatından Namiq Niftiyev, Qubadlı rayon təşkilatından Nazim Azayoğlu belə təzyiqlərlə üzləşib. Salyan rayonundan Vali Hümmətoğlunun, Şirvan şəhərindən Yusif Tağıyevin və Qəbələ rayonundan İmran İsayevin də xəbərdarlıq aldıqları vurğulanır. Yanvarın 18-də axşam saatlarında Müsavat Partiyası Gənclər Komitəsinin üzvü Elman Quliyevin saxlandığı deyilir. Bundan əlavə Müsavat Partiyasından verilən məlumata görə partiyanın digər üzvlərinin polis idarə ələrinə çağırılaraq təzyiqlərə məruz qaldığı bildirilir. Partiya qərargahından deyiblər ki, bütün bu təzyiqlər Milli Şuranın yanvarın 19-una təyin etdiyi mitinglə bağlıdır. Amma bu deyilənlərə hələlik Daxili İşlər Nazirliyi və başqa rəsmi qurumlardan münasibət almaq mümkün olmayıb. Amerika Birləşmiş Ştatları və Koreya liderləri arasında ikinci görüşün vaxtı açıqlanıb. Donald Trump və Kim Jong Un arasında ikinci samit fevralın ayının sonlarında keçiriləcək. Bu barədə Şimali Koreya səfiri ilə Vaşinqtonda aparılan danışıqlardan sonra Ağ Ev məlumat yayıb.
Amerika Birleşmiş Ştatları və Koreya liderləri arasında ikinci görüşün vaxtı açıqlanıb. Koreya liderinin müavini Kim Yonçul Vaşingtona cümə günü gedib və 2 saat Ağ evdə görüş keçirib. Xatırladaq ki, dünyanın ən qapalı ölkəsi hesab edilən heç bir qadağa sanksiyaya baxmayaraq müntəzəm olaraq ballistik raket sınaqları həyata keçirilən Şimali Koreya lideri ilə Amerika Birleşmiş Ştatları prezidenti arasında ilk görüş ötən ilin iyun ayında olub. Yeni ilin ilk günləri Kim Chen In Amerikalı həmkarına yeni görüş təklif edib. Trump görüşün yaxın zamanda baş tutacağını bildirmişdi. Ağ evdə keçirilən mətbuat konfransından öncə Donald Trump jurnalistlərə Kim Chen In-dən mükəmməl bir məktub aldım deyə bildirmişdi. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.